Salam əziz Cənub Xəbər TV izləyiciləri, hamınızı xoş gördük. Bugünkü müsahibimiz məşhur xeyriyyəsi, tanınmış iş adamı, həm də şair Gülağa Tənhadır. Onunla müsahibəni sizə təqdim edirəm. Xatırladıram ki, müsahibə mayın 19-da Bakı şəhərində alınmışdır. Dövlət səviyyəsində bir ulu öndər Heydər Əliyevdi, hansı ki, SSRİ Nazirlər Sovetinin birinci müavini. Bir de bizim Ərsvan kəndindən olan bir jurnalist var, pasta işçi. Sərf edəmirəmsə, Teymur Yəhliyev, sonra o icra başçı oldu. Qalan Azərbaycandan belə bir yüksək səviyyədə olan yox idi. Üçüncü şəxsi mən idim isə SSRİ Ticarət Nazirində əsaslı tikinti və Управление проектирования и капитальное строительство. Мен, хамен идаремин, рейси вэсвэсинда чалышмышам кучи. Ва хамен кучи лэрзинда, йенида чалышмышам ки, Азербайджана, биринчи нөвэдэ исэ, масаллы халкына, масаллы джамаатына, гайры гөстэрим, онларын гайрысына калым. Мен үчүн şehirlərindən bunu bilərsiniz. Masaldan olanın nəfsi nə yaxşı yox. Hamısı mənim. Mənim üçün doğma, mənim üçün əzizdir. Və ona görə də, əgər yadınızdadırsa, mən 2002 idi, yoxsa 2003-cü idi. Gəldim masallıya, bütün ziyalıları, bütün, hətta icra hakiminin müavini də orada iştirak edirdi. Yıldım ki, gəlin birləşək. Dürüstən ifadəmə görə, bir barmağla ya burnuba iş edə bilərsən, ya da qoltuğun altını qaşın. Bir barmağla bir ruşqan da qaldırmaq olur. Bunu qaldırmaqda da iki barmaq var. Əgər o vaxtı mənim sözümə qulaq etsəklər, mənim dediyimə əməl edəsəklər, masallı indi Azərbaycanda ən inkişaf etmiş və masallı xalqı yüksək zəngin bir xalqdır. Həm ziyalı tərəfindən, həm də maddi cəhətdən, həm də mənəvi cəhətdən. Əslər olsun ki, qulaq asılmaq. Bax, əgər mən bu gün belə deyək, həyata yenidən gəlsəm, yenə də öz kəndimə, öz rayonuma, öz dövlətimə, öz xalqıma, öz millətimə qayğı göstərməsi gəlir. İnşallah gələrsiniz. Sizi gözləyənlər də çoxdur, ümid yeri kimi baxanlar da çoxdur. Mən sualları verdiyizə bizim məsələləri onsuz təkrar-təkrar qayıdacaq. Yəni, əhali Gülağa Tənha deyəndə həm gözəl iş adamı kimi tanıyır, həm şair kimi tanıyır, həm xeyriyyətçi kimi tanıyır. Yəni, bunların hərəsi elə bir verilişdiyi mövzudur. Son vaxtlar dərdə olan bir deyim var, deyir ki, neymişsən elə onsuz da keçdiniz, peşman olacaqsan. Ya elədikləri üçün, ya eləmədikləri üçün. Siz necə, yəni bu fikirdən necə razısınız, hansı elədikləri üzə peşmansınız, hansı eləmədikləri üzə peşmansınız? Birinci eləmədiklərimə peşman, amma elədiklərimi heç vaxt peşman olmamışam və bu cümlə peşmanım. Soruşa bilərsiniz, niyə? Mən xalqım üçün, millətim üçün elədiklərim bu Allahın qarşısında, millətim qarşısında mənim borcumdur. Belə bir misal var, soruşmaq lazım deyil ki, vətən sənin üçün neyini? Həmişə insan, müdrik insan özünə sual verməlidir ki, sən vətən üçün neyidincək? Ona görə də mən əksinə peşimanam ki, bəlkə də bundan da artıq işlər görə bilərdim. Azərbaycanın üçün, masallı üçün. Sadəcə olaraq bu yolda mənə müayənəçilik törədilənlər olub. Mən maddi imkanlarımın bir hissəsini sadə insanlar üçün sərf etməkdən, sadə insanları müalicə etməkdən, onlara kərait yaratmaqdansa məcbur olmuşam ki, hüquqşünaslara tərəf yönəldim. Bəzi hüquq mühafizə orqanlarına tərəf yönəldim ki, müəyyən təzir göstərmək istəyən, mənə qarşı hörmətli etmək istəyən o söhbətə Gülağa müəllim qayıdacı, ona qədər yəni suallarımız var. Həyatda elə bir şey oldu ki, fəaliyyət üzrə, onu heç vaxt özünüzə bağışlamışsınız. Rəhmə, bu gün böyle vaxt mənim hadi günüm ərəfəsindədir, görüşdük. Elə məndən bir neçə hallar olub və ən özümə bağışla bilmədiyim, bunu heç ən yaxın dostum, Rasim Əlim də bilmir.
o xanımın adını çəkmək istəmirəm, bir xanım mənə qarşı hörmətsiz elədi. Mən də əməliyyatdan təzə çıxmışdım, o psikolojisində narkoz vuranda adama, narkozdan sonra bir adadan əsəbi olur, psiko olur. Və mən təsadüfən qəzetdə oxudum ki, bu mənim haqqımda təkrarlı sözlər var. Mən də bilirəm ki, bu xadım belə də düz yolun adamıdır. Özü dövlət səviyyəsidir, yüksək rütbəli, vəzifəli xanımdır, həm də milli məclisin üzvüdür. Çağırdım Moskvadan qrup, gəldilər, üç ay bu xanımı izlədilər. Bu xanımla bağlı, bunun harda nə əməlləri vardı, hamısını yığdılar və normal şəkildə hazırladılar, onda Eldar Mahmudov idi nazir. Mən o materialını bir səsini göndərdim. Bu Eldar Mahmudova yox, onun köməkçisinə də ona məruz edərlər. Birini İranmış, Mehdiyevə birini göndərdim, prezident Axramasov, birini deməli, Milli Məclisin sərfi onda rəhmətli Murtuz Ələsvər öldü sərf edənlər. Ümumiyyətlə, dedim ki, əgər siz bu məsələ ilə məşğul olmasanız, mən bunların hamısını ictimailəşdirəcəm. O vaxt TikTok saat belə yox idi, amma YouTube var idi, Google var idi, bu materiallar var idi. Və bunlar həmin xanımı çağırdılar, bu materialları göstərdilər ona, bu xanım hönkür-hönkür ağlar. Və bu həmin günü ərzə yazdı, yüksək dövlət postu tuturdu, o postdan inkar elədi və deputatlıqdan da orada bilmiyorum 6-7 ay qalmışdı, 6-7 ay da sonra oradan onu da alır. Bir de onun əri Gəncədə yaşayırdı. Mən bunların bir materialını da, bir polis cəngidənim var idi, verdim ona ki, apar Gəncədə filankəsə çatdır. Bu gəlmişdi, Gəncəyə çatmamış, orada çayxana vardı ilə mən orada olmam. Oturub çay içir, istirahat edir və bunun əri ilə zəng gəlsin, aparı materialları versin ona. Mən zəng elədim ona, birdən elə bil mən yatmışdım, yuxudaydım, ayıldım ki, mən neyinirəm? Əri bunu alandan sonra bunun başını kəsirdi. Elə bil həmən moment mən ayıldım. Və tez zəng elədim ki, ayıflanacaq, təcili qayıt gelir. Materialları heç mən verim, o gətirdi, mən o ekzempilləri cırıb tulladım. Amma mən o xanımın kariyerasını qolmuşdu ki, oradır. Bu gün də o belə aşağı səviyyədə işləyir, ancaq özünü dolandırır. Bax, bu mənim belə deyək, xəcalət çəkdi, utandığım bir haldır. Elə bir neçə haldır bu. Amma ən acınacaq başa düşdüm. Bu haldır. Bu... Ona görə mən çalışıram ki, heç var, qadınlarla azacaq verməyim. Daha həyat yoldaşımda nəsə bir söz deyəndə, dönürəm çıxıb gedirə məhniyyət verməm, bu öz özünə danışsın. O kişi qadının səviyyəsinə erməməlidir. Siz bir neçə il öncə millət vəkili olmağa qərar vermişdiniz. İndi vəlvələdən, zəlzələdən bu iş yana alınmadı. Yəni, bugün təsəvvür elə ki, siz deputatsınız ya da deputatla namizətsiniz, kütlə qarşımçısında çıxış edirsiniz. Nələr deyərdiniz onlara? O vaxtı mən indi ad deməyəcəm, siz təxminən biləcəksiniz. Mənə dövlət səviyyəsində qabro verilməkdir. Mən seçilməliydim və bütün məsələlər mən öz başına gəlib orada iş görmürüm. Sadəcə olaraq bir nazir saldı həyatsızlığına, haqdı özünü ortaya. O nazir haqqında Rasim müəllim də meydan gedəydi. Və mən orada özüm keçən olaraq elə düzüb qoşdum ki, hörmətlə mən rayondan uzaqlaşdırdım. Çünki əgər mən orada dərs edəcəkdim, cəmaat mənə səs verəcəkdi və burada ara qarışacaqdı. Bu da dövlətdə ixtişaşın, ara qarışmanın, çaxnaşmaya səbəb ola bilərdi. Mən bunu istəmədim ki, cənab prezidentin və ya bu harcısa bir bu sahədə mənurun arasında münasibətlər çoğramdır. Amma mən həmən nazirdən öz qisasımı aldım. İndi növbəti seçkilər olsa, yenə namizət deyilərsə irəli sürərsiniz. Ona da müsaadə edəcəm. Mənim məqsədim ondan sonra, mən özümə birinci məqsəd qoydum ki, həmən naziri təzmit edir. Onun burada kontrabandaları var idi, onların hamısını tutub aldı. Doğru, Rasim müəllim bilir. Bax, bizim bu oturduğumuz yerin yaxınlığında onun üç dənə haqqəsi var.
O gömlükten artık o dermanlar sahip tamam mı? Geldi kasaba malzeme. 3 manat olan dermanı 20 manata satıyorlar. Bütün onların hamısı hakkında ben malumat topladım ve gömlükten onun malı çıkandı hamısını biz izledik. Maşınların nömrəsine kadar, sürücülerin sürücülük vesikasına kadar. Ve bunlar hamısı gelip onların çıkılarına inkişamdan sonra Cənab Prezidentə məruz olun. Kimlik dözür. Ve ilk gecədə o nazir 2 milyon verdi ki, Vasif Talıbova. Naxçıvanla onun o məşrudəsi Türk gözünü atasının bir yerdə qatırdılar. Eğer səhərə qalsaydı, onların ikisi də həbs olmalıdır. Sual ikincisi. Onlar da həmən nazir ikinci səsi qaldı, başa düşdüm. Növbəti seçkilərdə. Biraz da bir səs. Deməli, bu hələ hamısı deyil. O naziri vot indi 3 aya, 5 aya ümumiyyətlə vəzifədən azad edir. Dəyiz, əgər mən onda, belə deyək, masallı əhalisinə, öz həm yerlərimə qayğı göstərə bilmədim, kömək edə bilmədim. Amma onlara maneçilik törədənləri də mən cəzalandırdım. Böyle bir söz var deyir, qisas qiyamətə qalmaz. Şirinlik tabi deyil. Tuttum ben. Ben 3-4 aydan sonra bizim mətbuatı onun hazırı hakkında materiallarım, hatta İtalya'da, İspanya'da onun mülkləri var, hamısını tapıb gətirmişəm. Bu sual video materiallar ikinci hissəsi qaldı ki, növbəti seçkilərdə, yani necə deyirlər, bəxti zübdə sınama istəyərdik. Dedi, mənim sabah 64 yaşım tabi oldu. Mənim əvvəl məqsədim oydu, Azərbaycana gələn pullarım 10-15 milyon arası təxminən sərf edeyim, masallayam. O pulları 2003-cü ildə olan işlərini masallıda yenidən tətbiq edeyim, masallı cəmaatın xoşbəxt edeyim. Amma açıqlar olsun ki, bu alınmadı. Bu gün artıq mən belə pəmbəlli edirəm açıqı. Durub indi 66 yaşında deputat seçilir. 70 yaşında mən masallı 80 yaşında prezident olurlar. İnanın sən məzahir mən. O 80 yaşında Biden kimi prezidentlər ayaqda gücdən durur. O prezident deyil. O prosto elə bir robot kimi proqram qoyublar, bir kağız verirlər. Burada görürsün mənim heç nə yoxdur. Siz mənə nə deyirsiniz? Mən ancaq o sualları yazıram. Qalanı öz intellektim sayəsində başımdan sizə cavab verirəm. Kirmit dövdür ne demek? Evet, 80 yaşında adam dövləti normal idarə edə bilməz. Onu idarə edə bilərik, gərək 15 tənə köməkçisi ola və o köməkçilər onu idarə edir, o adı sənin, dadı mənim. Bitirdiniz fikri. Ya? Fikrimizi bitirdiniz deyil. Bu, hər şeyin ilkini insanlar üçün çox maraqlı olur da. Siz de indi ölkəmizin tanınmış iş adamısınız da. Yani, biznes sahəsində ilk uğurunuz necə başladı, nədən başladı? Mənim kitablarımda var bu, Azərbaycandan. Yenə də bu mənim vətənə məhəbbətimdən, vətənə olan sevgimdən başladı. 83-84-cü illərdə Azərbaycandan Rusiya gətirirdilər Moskvaya konkretdən. Fiyar, pomidor, badımcan, kələm, nə bilim, bütün bu tərəvəzlər, meyvələr. Onları bax, belə hündür yeşiklərdə gətirdilər. Təxminən 15-20 kilo yeşiklərdə gətirdilər. Və o yeşikləri orada atıb, hamısını tulluyub, Moskvanı zibilliyə döndərib, qayıdırdılar. Və dövlət iclaslarının birində mən də iştirak edirdim. Tapşırıq verildi NER tərəfindən, onda Papov idi. NER Moskva. Göstəriş verdi ki, bəs bu azərbaycanlıları məcbur edin, necə yeşikləri gətiriblər, elə də öz maşınlarına gidib aparsınlar. Bu da azərbaycanlılara sərf eləmir. Soruşa bilərsiniz, niyə? O yeşiklərin biri burada təxminən 30 köpüklə 50 köpük arasında başa gəlirdi, Silvestoy. Amma onu geri gətirən sürücü boş yeşiyi bura gətirməkdən ötəri 3 manat pul istəyir. Öz 6 qat artır. Ona görə də Azərbaycanlılar bunu geri qaytara bilmirlər.
onlara daha ucuz başa gəlirdi ki, pulların ölçümünə, Bakıya qayıtsınlar, kim bu yeşikləri vurun maşına, Bakıya gətirsinlər. Həm də orada maşınla taxta, başqa məhsullar, ərzaqlar gətirirlər. Geri də gələndə onlar armatur gətirirlər, Moskvadan sement gətirirlər, taxta gətirirlər, kafe gətirirlər, bir çox materiallar gətirirlər. Amma boş yeşikləri gətirmək sərf edəndir. Onda mən gecə oturdum fikirləşdim ki, neyim, necə edeyim? Və mən həmən yeşikləri bir neçə internat məktəbi getdim. Məktəbin direktorlarından danışdım. Onlarda deməli o istehsalat sahələri var da, orada hansı onlar yerliyi yerliyi və əlaqı və əlaqı. Dedim, siz bu uşaqları nə qədər ayda maaş verirsiniz? Deyir, 3 manat. Deyirəm, əgər uşaqlar mənə kömək eləsələr, mənim dediklərim eləsələr, mən onlara ayda 6 manat, 7 manat əlavə pul verəcəm. Amma biz fikirləşməliyik, bunu uşaqlara biz pul çəksin də verək. Onlara kitab alaq, paltar alaq, geyim alaq, yaxud yemək alaq və ilaq. Biz direktorla razılaşdırıq. Mən 3 dənə qazəlli 3 maşını aldım və o, onlara sürücülər oturdu. O sürücülər gedirlər, yığırlar o yeşikləri şəhərdən, gətirirlər məktəblərin idman zalları var. Boşaldırlar o idman zalları. Onları ümumiyyətlə qısasını deyim də, vaxtımız azdır. Onlardan şiddət verdiklər, bax belə şiddət. Bu 4 dənə şiddən belə biz üzrə müfadə edərək sanuzu qoru dedirsə, qayət verilə bilirdi. Onlar da qoltdan bağlayırdı bir-birinə. Fikrimi tutuldu, bax bu, bir dənə qapı qoyurdu, olur sanuzu. Digəri belə olurdu bu tofka deyirlər, yaşamaq üçün. Qayətlər elə bir ki, olurdu, nə bilim, 1-20-nin 1-20-yə təxminən. Amma bu tofkalar 3 şiddən yığılır, 3-60-ın 2-40-a. Başqa-başqa ölçülə alırdı, şiddərdən asılır. Və birinci mən xeyxa iş görürdüm. Həm o atasız, anasız internat uşaqlarına kömək edirdim, onları o kriminaldan uzaqlaşdırdım. İkinci də əsas mənim məqsədim oydu ki, bu uşaqlar kriminaldan uzaqlaşmaqla yanaşı az qalmasınlar. Normal geyimləri olsun, normal yeməkləri olsun, normal kitab oxuya bilsinlər, təhsil alabilsin, irəli. Eyni zamanda əməyə öyrəşdirlər, zəhmət keçməyə öyrəşdirlər. Və bunun sayəsində mən bu işləri satdırırdım və oradan gələn pullardan həm uşaqlarla bölüşürdüm, həm özümə çatırdım. Bax, birinci milyonumu mən belə qazanmışam. Demək, həm sürücülərin işi düzəldi, həm şəhərin sanuzu problemi həll oldu, həm peşə məktəbi qazandı, həm siz qazandınız. Və ilk xeyriyyə iş üzrə olub. Bax, elə ondan sonra mən qalan internet məktəblər var idi orada, başladım onları geyindirməyə. Onlara tez-tez əlavə elə yeməklər biz pişirirdik, məsələn, kebablar. Birdən-birə internat məktəbə mən kafelərdən 3 nəfər, 4 nəfər provo gətirirdim, aşpaz gətirirdim. Bu aşpazlar öz mangalları ilə gəlirdilər, qoyunlar kəsirdik, idman zalında uşaqları hamısını yerləşdirirdik və onlar orada kebablar yiyirdi. Hansı ki, o uşaq bəlkə 5 ildir, 10 ildir ağzına kebab dəymir, kebab verir. Başqa bir vaxt, başqa yeməklər pişirirdi, aş deyirlərdi, Azərbaycanda blok pişirdirirdi bayramlarda. Bax, belə bu başladı, sonra isə orada ümumiyyətlə zəif eşidən və atılmış uşaqlar var. Üzr istəyirəm, orada olan o 400-ə yaxın uşaq kimi Rəzəv rayonundadır, 25 nömrəli həmən o internat məktəb, tramvay yolunun yaxınlığındadır, kənd təsərrüfatı institutunun yanındadır. Bunu Moskvada olanlar bilirlər. Bax, mən onu, o məktəbi, deməli, başlamışam 88-dən, bu gün də ora kömək edirəm, bu gün də o məktəb mənim nəzarətimdədir. Bu, sizin tərzümü alsam, mən çox bələdəm. Yəni, yüzlərlə, minlərlə xeyriyyə işləriniz olub da, yəni, əli uşaqlar üçün ev tikdirmək, xəstələri müalicə elətdirmək, məktəb tikdirmək və s. və s. Bunlardan ən doğma sizə olan üçün saya bilərsiniz xeyriyyə işlərinizdə? Birinci. Bu, mənim də xatirətlarımda var, rəhmətli Əlibala Hacizadə də ölçüşünə mübarədə deyir. Mən Şuvağında 5 nömrəli Çarlılar İnternat Məktəbində gəldim, gördüm ki, Novruz bayram ərəfəsidir. İnanın səhəmətiniz, aliməm, gəldim, gördüm ki, uşaqlara bir 4-5 metrədən yaxın gəlmək olmur, xürmət eləyirlər.
Və bu uşaqlardan üzrəm o tövbə iyi gəlirdi. Və sonra mən girdim bunların o yataq kompleksinə, başa düşdüm ki, bu nədəndir. Həmən o yataq, bunların uşaqların yatdığı otaqlar, hansısa xanım 30-cu illərdə tövbəsi olur. Və uşaqlar o yer səviyyəsində təxminən 1 metr aşağıda olan həmən o tövbədə yaşayırdılar. Mən ilə həmən günü təhsili göstəriş verdim. Orada biri Şuvalanda, biri də Mərdəşanda harada o abşesli hamamlar var idi. Kızları adlı hamama, oğlanları ayrı hamama. Həmən günü biz akşam 8-ə kimi o uşaqların hamısını çimizirdik, başlarını qıstırdık. Digər köməkçilərim də onda yadıza gəlirsə, binədə orada talpuçka var idi. Getdilər uşaqların razmirləri ilə uyğun, müəllimələri ilə bircə. Bütün uşaqlar üçün? Bütün uşaqların hamı üçün 150 uşaq idi səhv eləmişlər. 150 uşağın hamısına paltar aldı, ayaqqabı aldı. Üzürsəm, alt paltarından, corabından, turşusundan tutmuş, kostümünə qədər hamısını aldı. Və gecə saat 12-ə qədər biz bütün uşaqların hamısının, o birinin şalvarı uzun olurdu, birinin donu biraz uzun olurdu, hamısını biz düzəltdirdik. Dərzi də gətirdim ora. Gecə saat 12-də mən oradan çıxanda özümü dünyanın ən xoşbəxtli hiss edirdim. Və o birisi gündə bir neçə kisə düyü aldıq, qoyunlar aldıq, nə lazımdır onu aldıq və orada artıq bayram mərhələsində, Novruz bayram mərhələsi. Bəlkə də çərşənbə günüydü, yanımda bir evdə idi, tarixdə var. İstəsiz Rasim müəllimə dəqiqləşdirə bilər. O videolar bizdə var. Və o qız uşağı soruşur ki, bəs o bizə bunları alan kimdir? Atam gəlir, anam gəlir, karlı aldı da bilmir axı, bunlar haradan gəldi, kim gətirdi, kim onu çimizdirdi. Çünki bu hansısa quşda nəsə bir fərq güclə çimdir. Və uşaq deyir ki, bu kimdir? Və həm uşaqlar gəliblər indi mənim ətrafımda dayanıblar. Və eyni zamanda o uşaqları mən orada yarışlar keçirdim, o şəkil çəkmə, rəsim çəkmə yarışının qalibi oldu. Mən cibimdə bir başqa dolları çıxardım, o udanların hərəsinə 100 dollar hədiyyə verdim. Və həmən o uşaq müəlliməsinə göstərir, bu kağız parçası nədir? Çünki uşaq dollar görmür. Müəllim də əlini mən bax, indi kim yazdım, bax, belə elədi ki, 50 şirvandır. Sonra bunu mənə müəllimə izah elədi. Deyəndə 50 şirvandı, bu uşaq bax belə çırpındı. Mən dedim ki, epilepsiyası var, yoxsa nədir, nə oldu bu uşağa? Bu çırpındı bax belə, mənə spasibo dedi. Bax, mən inanın səhmətinə, mən ürəyim doldu, gözümdən yaşayam. Atasız, anasız o uşağın, bax o 50 şirvan aldığı vaxt həyacandan dili açıldı və sonra o qızcığazı mən öz, belə deyək, şefsizə götürdüm onun üzərində. Onun üçün əlavə müəllim tutdum, hər həftə o müəllim gedirdi iki dəfə, iki gün internat məktəbi o uşaqlarla məşğul olurdu. O qızcığaz sonra yaxşı rəssam oldu və bir neçə il əvvəl mən onun üçün ev aldım, onu hərə verdim, onun üçün toy elədim və Rasim müəllim də həmən toydə iştirak elədi və o qız indi xoşbəxt anadır. Çox gözəl bu, biri bu, biri bu. Sonra hansı yadınızda qalıb, üfdən dedim yəni. İkinci, Dilcəkdə qocalar evində olanda o qadın olan şəkil çox yerlərdə var. Mən hamıya çalışdım orada qayğı göstərim. Bir rus qadını var idi, mən ona daha canfəşanlıqla belə deyə qayğı göstərdim. Niyə? Çünki öz millətimizdən elə bir 50 nəfər isə o rus qadın orada bir nəfər idi. Onun heç kimi yox idi. Mənə məktəbin, o məktəb yerə bilirsən, Dilcək qocalar evinin rəhbəri qulağıma dedi ki, bəs bunun heç kimi yoxdur. Bir oğlu vardı, o da ölür. Və ondan sonra mən gəldim xanımla
mehribancasına bir anam kimi girdim doğuma, başladım söhbət eləməyə və deyirəm ki, ana, sizin nəyə ehtiyacı var? Dərmanı bax, tapşırdım, sizə nə dərman lazımdır? Alıb gətirəcəklər bu gün. Duş olar istədilər məndən. Dedim ki, duş kabinələr sizi çiftirəcəklər, heç bir problem yoxdur, çiftirdim də. Daha, dedi, oğlum ölür, oğlumu bastırıblar, mən onun qədrinin yerini görməmişəm. Onlar mən gedim oğlumun qəbristə, Hristiyan adısına ona mən krist edim. Dedim, olar, başqa. Mən direktordan icazə alaram. Soruşdum direktordan, dedi ki, buralda siz gəlmişsiniz, yulağa mənim, heç bir problem yoxdur. Necə istəyirsiniz, elə də hərəkət edin. Mən təzini göndərdim. Gedib o xanımın, oğlunun qəbrinin yerini tapdılar. İnanın, zibillikdə bir üçüncü onu bastırmışlar. Gətirib o qəbrəstanlığın əzərcibində var, tökürdülər oraya. Təziri mən bir günə, bir günə o zibilliyi təmizlədim. O Rus adəti üzrə orada o çərçivə dillərdə nəzərlər düzəltdirdim. Orada başdaşı qoydurdum, bir gecədə təsəvvür edin, gecə ilə heykəltara işlədi, onu yazdı, düzəltdi, Rus adət ənənəsinə uyğun olaraq düzəltdi. Və o hürsün üçün mən gəldim, dedim ki, ana, bəs sizin oğlunuzun qəbrini tapmışıq, gedək ora. Və gəldim, gəldi qəbrəstanlığa, bu xanım öz oğlunun qəbrinin üstündə qəncin diyandı, ağladı, nəsə dua oxudu və ondan sonra siz təsəvvür edə bilmirsiniz. O ananın gözlərində olan sevgini, fərəhi və tanımadığı bir insanı öpüb qucaqlaması, mən bunu heç vaxt yaddan çıxartmadım. Çox gözəl. Demək üçüncüsünü də deyin, yəni bu sualı bitirək. Üçüncü isə elə həmən qocalar evində elə hadisələr çoxdur. Mən elə Əhmədidə olan internat məktəbdən də, Lənkəranda olan internat məktəbdən çox danışa bilərdim. Və üçüncüsü, ən mənə təsirli hadisələrdən biri oldu. Bilgəkdə qocalar evində bir ana əsə-əsə mən elə bildim mənlə görüşmək istəyir, əlim uzadır mənə, mən də əlim uzadır. Bu mənim əlimi öpməyə çalışdı, mən qoymadım, bunun başını sıxdım sinəmə, qucaqladım, mən bunun başından öpdüm həmən ananın. Və dedim ki, bəs sizə nə qayıq göstərə bilərəm, daha neymək bilərəm. Dedi, bəs qızım, 5 ildir məni gətirib bura, dedi ki, evi təmir edirəm. Hələ də təmir edib qutarmır, mənə kömək elə. Qızım o evi, daha doğrusu dedi, qızıma kömək elə, qızım o evi təmir eləsin. Bəs mən köçüm, qayıdım, gedim, öz evim. Mən həmən dəqiqə göstəriş verdim ki, bu qadının danılarının da buxardadır, nədir? Biz DT-nin arşivində tapa bilməliyik. Arif Qaraşovla münasibətlərimiz yaxşıdır. O vaxtı o idi DT-nin sədri. Bundan xahiş elədim ki, Arif müəllim, siz tapın, axtarın, görün bu məsələ nədir? Axırdan başlayıb də qisasını deyim. Məlum oldu ki, bu ananın qızı öz məşuqəsi ilə, öz qeyri-rəsmi əri ilə birgə ananı alladıblar, gətiriblər qocalar evinə, qoyublar orada. Özləri saxta notariusla birgə, o vaxt belə şeylər mümkün idi, indi elektron idi, mümkün deyil. Notariusla birgə saxta Davernesna şəhərin mərkəzində Tarqovda olan həmən o üç otaqlı evi satıblar. Bu evin yerini indi mən bilirəm, o İsir Plaza var, onun arxasındadır, iki mərtəbəli evin ikinci mərtəbəsi. O ev indi də mənim yanımdadır. Mən prokurorluğa müraciət elədim, o evi həbs qoydular, təcili məhkəmə keçirildi. İki ay müddətində o ev alanı oradan çıxartdı. Göndərdi ki, kimdən ev almışsan ged olar, qanun pozuntusu var idi. O notariusu həbs elətdirdim və o evi özüm təmir eləyib, ananı gətirdim oraya. Qaytardım ananı evinə. Bax, o ana o məsələlərin bir hissəsi heç bilmədi. Çünki biz o qızı istəmədik həbs eləsindən. Və o qıza mən barmaq silkələdim ki, çobud dedim ona, dedim ki, sən nankör övrəndin.
sen tanmırsan bugün, hansısa bir həftə, iki həftə bu müvəqqəti kişi ilə yatmaqdan ötəri gəlib öz ananı aparıb qoymuşsanlar, onun evini sanmışsan. Bu xırdalıqları mən anıya açmadım. Gətirdim ama qaytardım, təmir olunmuş evə, ananı qaytardım. Çox gözəldir. Demək ki, mənim belə bir deyim vardır. Dünən elədikləri üçün çox sağ olun. Ya bugün siz nələr planlaşdırırsınız, nələr eləmək istəyirsiniz? Bir iki ipucu verim. İndi masalda 50-dən yuxarı elə belə şəhidlər üçün abidə qoyulub, bulaqlar tikilib. Amma masalda ilk şəhidlər bulağının, yəni elə belə siz oldunuz. Yəni Miyondu məhəlləsinin aşağısında gözəl bir şəhidlər bulağı inşa elədiniz. Gözəl açılışı da oldu, yüzlərlə qonaq gəlmişdi. İndi hazırda Ərkivanda 22 şəhidi var, düzdür, bəsli status ala bilməyib. Onların haradasa adına olan küçələrin yarıdan çoxu bərbad vəziyyətdədir. Mən sizlə görüşə gələn ərəfədə bir neçə yoldaşla söhbət elədim. Onlar xahiş elədilər ki, Gülağa müəllim Ərkivandakı digər şəhidlərin adına olan küçələri də təmir elətdirib, o yüksək səviyyəyə yetirə bilərmi? Bir de ki, masalda, yani bu sahədə düzdür, xeyli işlər görülüb, yüzlərlə şəhid üçün yardımlar olunub, bəziləri üçün evlər tikilib. Həm də arzu elədilər ki, rayon səviyyəsində ki, biz arzulayardık ki, ən azı 5 imkansız üçün də Gülağa müəllim, yani ev tiksin. Bu iki sual, bir de başqa özünüzün nə planlarınız var Ərkivanla bağlı, yani eşitmək istəyərdik. Biziz o QV'də belə bir zarafat var, Putin Ulu Öndər Heydər Əliyevə Kremli göstərir. Deyir, sən Kremli kimə göstərirsən, Koçeryana göstər, o Stepanakert hamamından başqa heç nə görür. Bugün siz mənə deyin, görün hələ Gülağanın Niyondu məhəlləsində, Əlçivanda tikdirdiyi şəhidlər qulağı səhiyyəsində ikinci bir şəhidlər qulağı var mı? Mən bilmirəm, bilmirəm. Yoxdur ki. Bu bir. İkinci, mən yetərincə eləmişəm və yenə də eləyirəm. Sadəcə olaraq, əvvəllər bunu mənsiz də müəyyən reklamalar edirdilər, o üçün ümumiyyətlə göz qarşısında bilinirdi. Amma bugün, rəhmən, elə məsələlər var ki, mən onları açıb deyə bilmirəm. Məsələn, mənim yaxınlığımda, qonşuluğumda bir xanım var. Onun uşağın ağzından su axır, bu hansısa bir narkomandan o uşağı doğurub və o uşağı müalicə eləmək mümkün deyil. Mən dəfələrlə o uşağı gətirmişəm Bakıya, onu kurs müalicə eləmişəm və xəstəxana baş həkimdən görmüşəm. O mənə deyir ki, Gülağan mənimdir, bu uşağı qoyulan uşağı Allah artıq yetməz. Boş yerə fərqlənən puldur. Bu uşağı sağaltmaq mümkündür. Amma mən bunu bu uşağın anasını açıb deyə bilmirəm. Şimdi kursuz nə deməkdir? Və mən özümdə neyiniyim? Mənim dilim gəlmir ki, o anaya deyim ki, ayama, sənin uşağını sağaltmaq mümkündür. Sən bunu ya ver dövlətə, ya da ki, bunu ver neyinlər eləsinə deyə bilmirəm. Amma baş açıb mənə deyib ki, bəs bu uşaqdan uşaq olan deyil, bunu sağaltmaq mümkün deyil. Kimlik dursun? Bu bəli. İkinci bu gün bizim cənub zonasında kişilərdə prostatın rakı, qadınlarda da qadın orqanlarının yüksək, yuxarı hissələrin, süd vəzlərinin belə deyil, rakı çox yaradır. Bax, indi onlarla insan mənə müraciət edir. Bax, indi bizə yaraşmaq istəyir, mən deyim ki, gəl bunu çəkək, qoyaq YouTube-a və yaxşı TikTok-a və yaxud sayta. Bu bizə yaraşmalıdır. Biz Azərbaycanlı, bizim adət. Və yaxud hansısa bir kişini gətirirlər, prostatını kəsirlər, biz onu eləyək. Ona görə elə məsələlər var. Onu bir mən bilirəm, bir də Allahım bilir. Bir də o xəstələr. Çox yaxşı, abi. Dediyim təkliflərə münasibət. Gəlirəm, onlara cavab verirəm. Gedirəm dəş. Mən bugün Rasim müəllim o proseslərə rəhbərlik edir. Cənub zonasında, Masallı da var orada, Lənkəran da var, Astaradan da bəzi adamlar. Şəhid ailələri, qazilər və az təminatlı ailələr. Bax, belə yazılır. Təkcə Ərkivanda məndə telefon üstündə deyil, Rasim müəllimdə o siyahlar var.
təkcə orada Əhməd müəllim olmalıdır sizdə, icra nümayəndəsi kimi. Bax, onun rəhbərliyi altında yüzlərlə insana paylanır. Eyni siyahı bizdə var, Lənkəranda. Bilirəm, Qurban bayramında, Noruz bayramında, Şahidən olan. Eyni siyahı da var masalının başqa kəndlərində. Mən çalışıram ki, yenə deyirəm, mənim insanlara elədiyim xeyirxahlıq, mənimlə Allah arasında olan münasibətdir. Mən bunları tuturum. Məsələn, o siyahları mən heç kimi açıb demirəm. O adamların adını, hətta ki, Rasim əlimdə o məlumatlar daha çoxdur. Bir çox insanlar bilirlər ki, bizə nə bilim icradan gəlmişlər, nə filan fronttan gəlmişlər, Şəki dərmişsək, deyirəm, nə bu adam? Bu adamların nəinki üzlərini, şəkillərini, videolarını, hətta siyahını mənlə, Rasim əlimlə başqa heç kim bilmir. Qalan adamlar onu, məsələn, Rafiq bir kəndə paylaşırsa, həmən kəndin siyahısını bilir. Ruslan ikinci bir kəndə paylaşırsa, ikinci kəndin siyahısını bilir. Məsələn, üçüncü yoldaş Lənkəranda bir kəndi paylaşır. Bax, bu yolda mən eləyirəm ki, bütün siyahı iki adamda var. Rasim müəllimdə, bir də məndə. Haradasa informasiya sırsa, deməli, ya Rasim müəllim satır, ya mən satır. Keçəyiniz ikinci istəyən. Mən əvvəllər elə idi, ayda 3 milyon yarım, 4 milyon avro ilə pul qazanırdım. Onun 10%-ını ayırdım Azərbaycan üçün, Allah yolunda. Və o puldan Əlkana da düşürdü, Lənkərana da düşürdü, Xəzər rayonuna da düşürdü, Şamaxıya da, Gəncəyə də bəlaq. Və indi də yenə də mən nə qazanıram, onu gətirirəm burada, bölüşürəm. Bu gün mən Əlkanlara daha çox qayrı göstərə bilərəm, problem yoxdur. Amma deyir, təsir əks təsirə bərabərdir. Qayğı qayğı bərabərdir. Əgər mən əşvanlar üçün, deməli təxminən indi 10 min çıxır, bəzən 15 min çıxır, indi masalada 300-dür, Lənkəranda təxminən 200-ə yaxın, 198 nəfər, 500-ə yaxın təxminən, amma bu dəfə tutar ki, biz 270 nəfər masalda hesablamışdır. Axırda ətdə çatmadı, məhsullar da çatmadı, mən Rafiq Allah şahid soruşa biləsin, göndərdim ki, tez o yol qırağında ət kəsir çatırlar, get təcili ət al gətir, magazinlərdən o ərzərləri al gətir, yerdə qalan 30 nəfər cəmatı da pay verir. Amma bizim əlçivanlar, doğma əlçivanlar, bugün daha çox sizin deyə bilərdir, siz orada yaşayırsınız, sizin əlçivanlar neyinirlər? Biri qayıdıb yazır ki, Ağusta dövlət bu adamlara yardım edir də, Gilağa Tənhanın yardımına bunların nə ehtiyacı var? Bunu yazan kimdir? Mənim çəpər qonşum. Dəyəcək, hamısı bunun qohumlarına mən pay göndərirəm. Amma bu deyir ki, dövlət bunlara yardım edir də, Gilağanın yardımına nə ehtiyacı yoxdur? Mən də bu dəfə göstəriş verdim ki, bu adamların heç birinə verilməz. Bax, belə insanlara indi deyin görüm. Hörmət eləməyə dəyərmi? Bu işin bir tərəfi. İndi sizə o lisəsində. İkinci, o deyil, bitkəni bilməyən bitkəni də bilmir. Mən indi gəlib orada yol seçəcəm, sonra da orada bələdiyə yolu öz adına formit edəcək və sonra da deyəcəklər ki, bələdiyə yolu çəkdi. Necə, Ərkvanda mən... Biz yazarsan ki, siz çəkdiniz. Miyonluda gedən yolu, o vaxtı icra başçısı, bugünkü icra başçısı hörməti yoldaşı, Azər Əhmədov keçmiş qədər əməkdaşıdır, mənim yadımdadır o. O hörmətli insandır, o elə hörmətlidir, əxlaqsızlıq eləməzdir. Amma bunu yerli orqanlar eləyə bilərlər, ondan gizli. Bunu aformit eləyəcəklər öz adına, sonra kətdə çıxardacaqlar ki, bunu Məhməd eləyib, bunu bələdiyə eləyib. Qulağa bələdiyə, üzr istəyirəm, sözü kəsirəm de, Peyğəmbər öz yerində Peyğəmbər olmayıb de. Həmişə belə olub ki, yəni dağ öz üstündə onun ucalığını görünür. Biz elə bir şeylərə, yəni sizin o yüksək fəaliyyətinizi oraya endirmək istəməzdik. Amma onun təbliği də necə lazımsa olacaq. Yəni, indi kim dana bilər ki, dün Miyonlu yoluna çəkdiyiniz, döşətdiyiniz asfalt orada tikilən mərasim evinin yəni analoğu yoxdur məsələn masalda. Yəni, bir çox mərkəzi yollar elə bil o səviyyədədir. Siz belə yaxşılıqları eləyin, yəni deyir, uzaq sahillərə üzmək istəyən kiçik ləfələrə məhəl qoymayın, yəni o şəkildə.